Türkmenistan'ın Darvaza bölgesi yaxınlığında cehennemin kapısı olarak tanınan çuxur bağlanır. Ülke prezidenti Qurbanqulu Berdiməhəmmədov kraterde yangının söndürülmesi için gösteriş verip. 1971-ci ildə Sovet geologları yeraltı qazların toplaşdığı yer aşkar ediblər. Qazma işleri nəticəsində yeraltı boşluqda qazla dolu büyük çuxur əmələ gəlib. Qazma qurğuları və nəqliyyat vasitələri çuxura düşüb. Buna baxmayaraq insan təlafatı qeydə alınmayıb. İnsan səhəti üçün təhlükəli olan qazın ətrafa yayılmaması üçün alimlər həmin qazları yandırmağı qərar alıblar. Geologlar hesab ediblər ki, yangın bir neçə günə sönəcək, lakin onlar səhv ediblər. Sönməyib. 51 ildir kraterden çıxan qazlar gecə gündüz fasiləsiz olarak yanmağa devam edir. Mərkəzi Qaraqum səhrasında Türkmenistan'ın paytaxtı Aşqabaddan təxminən 250 km aralda yerleşen çuxurun dərinliyi təqribən 50 metr, eni isə 100 metrdən çoxdur. Ərazinin şöhrəti xaricə yayıldıqdan sonra dünyada tanınıb, bölgəyə çox sayda turist cəlb edilib. Turistlərin diqqətini cəlb edən bu çuxur haqqında film çəkilib və Amerika televiziyalarında yayımlanıb. Bundan sonra həmin çuxur Cəhənnəm Qapısı adlandırılır və turistlərin ən çox baş çəkdiyi ərazilərdəndir.